Kanal 13-ə müraciət edən Arif Hüseynov da həkimlərin, tibb işçilərinin ən yumşaq formada ifadə etsək məsuliyyətsizliyindən danışır. Deyir ki, qudası, tanınmış rəssam olan mərhum Kamil Məlikzadə noyabrın 23-də dostu İkramın təkidi ilə müalicə olunmaq üçün Bakı Sağlamlıq Mərkəzinə gedib. 25-də isə təzyiqdən əziyyət çəkən Kamil Məlikzadə orada dünyasını dəyişib. Arif Hüseynov iddia edir ki, həkimlər, tibb bacıları ona heç bir yardım göstərməyiblər. Vaxtında müdaxilə edib dərman versəydilər, iynə vursaydılar, bəlkə də həyatını xilas etmək olardı. Mən bir rəssam haqqında danışmaq istəyirəm. Mənə çox yaxın biri olan bir qohumdur, qudamdır. Kamil Məlikzadə. Kamil Hilaloğlu Məlikzadə. Azərbaycanın görkəmli rəssamlarından biri olub. 23 noyabr tarixində İkram adlı bir tanış həkimlə söhbət əsnasında qərara gəliblər ki, bir 10 günlük müalicə götürmək üçün Bakı Sağlamlıq Mərkəzində yerləşdirilsin və müayinə olunsun. Bir gün yarım sonra 25-i səhər saat 5-6 ərəfəsi təzyiqdən əziyyət çəkən Kamil müəllim imdad diləmişdir. Buna baxmayaraq, deyilənlərə görə heç bir tibb işçisi onun səsinə cavab verməmiş, köməyə gələn olmamışdır və nəticədə Kamil müəllim dünyasını dəyişmişdir. Biz bu barədə müəyyən narahatlıq keçirdik, yas mərasimimizi yola verdik. Ancaq indi bizi narahat edən səbəblərdən biri də bu hadisə necə baş verməsidir. Burada olan səhlənkarlıq məsuliyyətsizliyinin araşdırılmasıdır. Böyük ikidir. Biz qohumlar üçün, Azərbaycan xalqı üçün, sənətkarlar üçün, bütün istedadlı olan insanların ikisi sayılır bu. Bəzi arzu olunmaz hadisədir, ancaq mənə elə gəlir ki, araşdırılmalıdır. Ən azından bir insan həyatını itirilməsinə və gələcəkdə belə analoji negativ hadisələrin olmaması üçün araşdırılmalıdır. Deyilməlidir və informasiya verilməlidir. Qonşu otaqda yatanlardan bir neçəsi onun saat 4-5 arası qışqırıq səslərini işitib ki, mənə kömək edin, imdad edib. Bəli, yoldaşım bir-iki sorğu keçirdi orada. Kömək yox, ölürəm, ölürəm deyə qışqırıbdı. Təzyiqdən əziyyət çəkibdi. Ancaq biz hələ də bizdə olan heç bir bilgi yoxdur ki, həmin o 5-6 ərəfəsində buna hansısa bir təzyiqin aşağı salınması üçün hansı dərman preparatlardan, iynədən istifadə olunub. Ən azından belə deyək ki, limon turşusundan belə istifadə olunmamışdır. Bu çox, necə deyim, acınacaqlı haldır. Palata yoldaşında orada olmamağı, sanki qeybət çəkilməsi, bunlar hamısı bizim üçün məmma yaradır. Yəni, öncədən adam olubdu onun yanında? Öncədən o iki palatalıq, iki nəfəri bir palatada olubdur. İkinci adamı, palatanın sakinini biz orada tapa bilmədik. Öncə olub, amma sonradan olub. Deyilənə görə, meyitdən qorxub çəkinib, meyitlə bir otaqda qala bilmədiyini səbəb götürüb, çıxıb gedib. Bax belə. Sonradan yəni onun, məsələn, xəstəxanada ünvanı var, yəni qeydiyyatı var, harada yaşayır. Əsl səbəbləri axtarmaq üçün heç onu axtarmısınız həmin adamı? Mən yenə deyirəm, bir qudası olaraq, ailə üzvlərində fikirlərini də çatdırmaq istəyirəm ki, bizim məqsədimiz heç də kimsə təqib etmək, onun məsuliyyətə cəlb etmək deyil. Ən azından informasiya vermək ki, belə bir adamın artıq həyatda yoxdur, yaradıcılığına nöqtə qoyulmuşdur. Yarımçıq tabloları, qırılmış fırçaları, qurumamış boyaları qalmışdır. Ən azından biz istəyirik ki, həmin sağlamlıq ocağında, mərkəzində belə bir hallar olmasın. Belə bir münasibət olmasın pasiyentlərə qarşı, xəstələrə qarşı. Soyuqluq olmasın. Yəni, hər kəs soğurtalanmayıb da deyirsiniz? Bəli, hər kəs soğurtalanmayıb belə hadisələrdən nəzərə alınmalıdır.
veya belə deyək ki, ailə üzvlərindən kimsə onun yanında qalmalıydı, xəstənin yanında qalmalıydı. İndən belə də bir hadisələr olarsa bilsinlər ki, burada bu mərkəzdə belə bir hadisə baş verib və baş verəcək ehtimalı da necə deyirlər, labüddü, böyük. Bəs ölüm diaqnozunda qoblar? Ölüm diaqnozunda yazılıb ki, ağciyər adeneması. Ağciyərin belə deyək də partlamasıdır, qan təzyiqindən ora qan sızmasıdır. Və qeyd edeyim ki, mən ilk mərhumə yaxınlaşan adamlardan biri kimi onun ağzından qan gəldiyin şahid oldum. Artıq öləndən sonra yaxınlaşmışsın? Artıq öləndən sonra onun ağzından qan gəldiyin şahid oldum. Bu da onun göstəricisidir ki, doğrudan da ağciyərində müəyyən ciyər problemi olmuşdur. Çaçmazlığı və yaxud necə deyirlər onun tibb dilində. Sonda qeyd edək ki, həmişə olduğu kimi qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Thank you.